Azərbaycan hakimiyyəti burada öz aləmində çox ağıllıca davranıb daxili auditoriya üçün xoş gələcək bir bəhanə ilə əsaslandırdı İlham Əliyevin İspaniyada sammitə getməməsini. Bəs Azərbaycan deyib ki, Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğan da iştirak eləsin o prosesdə, iştirak eləməyə Avropa Birliği razı olmayıb, ona görə də biz getməmişik. Orta statistik Azərbaycanlı əlbəttə bu bəhanəni o saat bəyənir. Bilirsiniz, Azərbaycan hakimiyyəti xalqımızın Türkiyəyə olan böyük və haqlı sevgisindən sui-istifadə edir. Açıq aşkar. Burada heç bir səmimiyyət yoxdur. Azərbaycan hakimiyyəti doğrudan da Türkiyəni bu qədər sevirdi və Türkiyənin vasitəçi olmağını istəyirdi. O zaman mən deyim, siz sayın, hansı fürsətləri biz itirmişik? Bir, rəhmətli Əbülfəz Yelçibəyin dövründə Ermənistanla danışıqlardakı 3 vasitəçidən biri Türkiyə idi. Bir daha yada salıram. 3 tərəfli təşəbbüs vardı. Hələ Minsk qrupu yaranmamışdı. 3 tərəfli təşəbbüsdə Rusiya, Türkiyə və ABŞ iştirak edirdi. Sonra nə oldu? Minsk qrupu yarananda Heydər Əliyevin vaxtında həmin Türkiyəni, qardaş Türkiyəni məhz Heydər Əliyevin vaxtında Fransa əvəz elədi. Təbii ki, onun razılığı ilə. Niyə elədiniz? Yaxşı, indi İlham Əliyev deyər ki, oğul atıya cavabdeh deyil. O zaman özünün dövründə baş verənlərə baxaq. 27-28 il Minsk qrupunun həm sədrləri güya danışıqlar apardılar. Nə zaman Azərbaycan hakimiyyəti təşəbbüs göstərdi ki, Türkiyə də bu Minsk qrupunun həm sədrlərindən biri olsun? Oldu mu belə bir şey? Olmadı. Yaxşı, ondan sonra ən həlledici hadisə baş verdi İkinci Qarabağ savaşı zamanı. İkinci Qarabağ savaşı zamanı Türkiyə yanımızdaydı və açıq şəkildə iddiasını da ortaya qoymuşdu. Dönə-dönə Türkiyə liderləri deyirdilər ki, Türkiyə bu prosesdə həm sahədə, yəni hərb meydanında Azərbaycanın yanındadır, həm də diplomatiya masasında mütləq iştirak eləyəcək. Yəni umacaqları var idi ki, onlar da bu prosesin yekunlaşmasında iştirak eləyəcəklər, ən azı Rusiya ilə birlikdə. Və sonradan bilirsiniz, aşkarlandı ki, hətta Türkiyə parlamentinə qanun layihəsi də göndərilmişdi ki, Azərbaycana 2000 nəfər də Türkiyədən sülhməramlı gəlsin. Amma nə oldu? Putinin zəngi ilə əməliyyatlar dayandırıldı və üç tərəfli bir görüş, bir razılaşma oldu. Yəni Putin Rusiya prezidenti tək vasitəçi oldu və niyə görə o zaman Azərbaycan hakimiyyəti Türkiyəni yada salmadı? Yaxşı, bu da keçdi. 2021-ci ilin sonlarından Brüssel prosesi başlayıb. Həmin Charles Michel'in rəhbərliyi ilə Brüssel prosesi başlanıb və ABŞ da bu prosesdə iştirak edir. 2 ildir bu proses davam edir. Bilirsiniz, neçə görüş keçirdilər? Heç mən indi sayıb xatırlaya bilmirəm hamısını. Neçə dəfə bu sammitlər olub? Makronlu, Makronsuz, Şolçlu, Şolçsuz. Neçə dəfə bu deməli sammitlər olub? Nəyə görə bu 2 ilin ərzində həmin o təklif olanda Azərbaycana İlham Əliyev demirdi ki, Türkiyə də masada olsun? Yaxşı, Brüsseldən təklif gəlmişdi, Charles Michel'dən təklif gəlmişdi ki, biz vasitəçilik eləyib sizi Ermənistanla barışdırmaq istəyirik. ABŞ da bu prosesə kömək eləyəcək. O zaman deyərdin sən də ki, Türkiyə də bu prosesdə iştirak eləsin. Qəbul olunacaqdır, olunmayacaqdır. Bu başqa söhbət. Amma o zaman bu məsələ həll olunmalı idi. Yəni sən Türkiyəni Minsk qrupunda həmsədrliyə təklif eləməmisən. Əksinə onun yerini vermisiz Fransaya. 9 noyabr razılaşmasında Türkiyəni Rusiya ilə birlikdə vasitəçi olmağa təklif eləməmisiniz. O fürsət də qaçırılıb. 2021-ci ildən başlamış 2 ildə davam edən Brüssel prosesinə Türkiyəni təklif etməmisiniz. İndi danışıqlardan yayınmaq lazım gələndə Türkiyəni özünüz üçün deməli sipər eləmisiniz ki, Türkiyənin adı ilə bizim danışıqdan yayınmağımızı Azərbaycan xalqı müsbət qarşılayacaq ki, lap yaxşı eləmisiniz. Bir halda ki, orada Türkiyə yoxdur, elə Azərbaycan da olmasın. Məhz həmin bax bu düşünceye istinad edərək ki, Azərbaycan xalqının böyük bir hissəsində Türkiyə sevgisi o qədər güclüdür ki, heç daha onu ciddi araşdırmadan ki, nə qədər bu bizim maraqlarımıza uyğundur, nə qədər maraqlarımıza uyğun deyil, dərhal deyəcəklər ki, hə, Türkiyə olmadığına görə yaxşı eləmişsiniz. Amma mən şəxsən düşünürəm ki, əslində Türkiyə özü üçün daha vacib status seçib. Heç Türkiyənin hazırda indiki statusu İlham Əliyevin təklif elədiyi o vasitəçi statusundan üstündür. Bilirsiniz Türkiyənin statusu nədir? Türkiyə Azərbaycanla birlikdə bu savaşın qalib tərəfidir. Azərbaycanın gerçək hərbi müttəfiqidir. Bəli, vasitəçi neytral olmalıdır. Türkiyə bizimlə Ermənistan arasında bərabər məsafə qoymur arasına.
bizim müttəfiqimizdir. Ona görə də onun üçün böyük bir itki də deyil ki, heç o prosesdə o vasitəçi deyil. Əsas odur ki, o bizim qələbəmizə zəmin yaratdı. Bizim hərbi uğurumuza zəmin yaradı. Ona görə də hesab edirəm ki, biz xalq olaraq bilməliyik ki, bu prosesdən hardasa bizim üçün itirilmiş fürsətlərdir bu. Ermənistan əlavə fürsətlər qazandı. Artıq qeyri-rəsmi məlumatlar var ki, yenə də Ermənistana milyardlarla yardım gələcək. Bilirsiniz ki, 2021-ci ildə Ermənistana 2,6 milyard avro pul ayrılmışdı. Və bütün bunların hamısı əlbəttə ki, Ermənistanın inkişafına xidmət edir. Bilirsiniz, heç bir sərvəti olmayan ölkə bəs necə olur ki, Azərbaycandan həyat səviyyəsi yüksəkdir? Bu saat indi mən çox sayılı başqa rəqəmlər demək istəmirəm, amma təkcə ilə orta aylıq əmək haqqı onlarda 640 dollar, bizdə 544 dollar, amma onlarda qiymətlər bizdən çox-çox aşağı. Yəni, həyat səviyyəsi orada daha yaxşı, heç bir sərvəti olmadan. Başqa bir rəqəm də deyim, təsəvvür eləyəsiniz vəziyyəti. Bu ilin 7 ayında Azərbaycanın qeyri-neft ixracatı, indi o nefti verməyib Allah Taala başqa ölkələrə, Gürcüstana da verməyib, Ermənistana da bizə verib. O heç kimin belə deyək, fərasəti deyil. Amma qeyri-neft ixracatı Azərbaycanın bu 10 milyonluq ölkənin 2 milyard dollarlıqdır. Həmin o 3 milyonluq Gürcüstanın 3,5 milyardlıqdır ixracatı. Həmin o 3 milyondan da az əhalisi olan Ermənistanın isə 3,8 milyardlıqdır. Bizim 10 milyondan az qala 2 dəfə çox qeyri-neft ixracatımızdan, ixracatı da daha çoxdur. Necə olur bunun hamısı? Həmin o investisiya mühiti, sərmayələrin gəlməsi, kreditlərin gəlməsi, Avropa Birliyindən o tranşlar, yardımlar indi də biraz da artacaq. Ona görə də hesab edirəm ki, Avropa Birliyi kimi, Avropa Siyasi Birliyi kimi müstəviləri Ermənistanın monopoliyasına buraxmaq, Azərbaycanı o prosesdən təcrid eləmək siyasi baxımdan səhvidir. Orada gedib Azərbaycanın maraqlarını yüksək səviyyədə təmsil eləmək olardı. Azərbaycana olan iradlara yüksək səviyyədə cavab vermək olardı və əslində Ermənistan tərəfinin borclu olduğunu o yüksək auditoriyada hər kəsə sübut eləmək olardı.